Fussilət, müfəssəl izah edilmiş surəsi. Məkkədə nazil olmuşdur. 54 ayədir. Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adıyla. Hamim. Ha-mim. Bunlar Allah tərəfindən Muhammədə sallallahu aleyhi və alihi və səlləmə təlqin edilmiş sirlərdir. Bu kitab həmin bu hərflərdən təşkil olunmuşdur. Lakin heç kəsin onunla mübarizə aparmaq qüdrəti yoxdur. Bu kitabın möhkəm, həmçinin bu cür mütəşabih ayələri vardır. And olsun bizim hədsiz həlimliyimizə və mütləq hökmranlığımıza ki, talelərdə baş verənlər əzəli qəza və qədərin hökmündən keçmişdir. Tənzilun minər-Rahmanir-Rahim. Bu surə və bu kitab boynunda şəri vəzifə olan bütün bəndələrə ümumi rəhmət və bütün iman gətirənlərə xüsusi mərhəmət sahibi olan Allah tərəfindən nazil edilmişdir. Kitabun fussilet ayatuhu Qur'anan Arabiyyan liqavmin ya'lamun. Bu, elm əhli olan bir dəstə üçün ərəbcə bir Qur'an halında ayələri ayrılaraq müfəssəl açıqlanmış, kəlimələri surə və ayələrə bölünmüş və məzmunu dinin hökmləri, axirət təlimləri və dünyəvi elmləri əhatə edən bir kitabdır. Bəşiran və nəziran fəə'rada əktəruhum fəhum la yəsmə'un. İman gətirmiş hər bir şəxsə müjdə verən və hər bir itaətsizi qorxudan bir Qur'andır. Lakin onların çoxu üz döndərdilər. Bu səbəbdən qəlb qulağı ilə eşitmirlər. وَقَالُوا قُلُوبُنَا فِي أَكِنَّةٍ مِّمَّا تَدْعُونَا إِلَيْهِ وَفِي آذَانِنَا وَقْرٌ وَمِن بَيْنِنَا وَبَيْنِكَ حِجَابٌ فَاعْمَلْ إِنَّنَا عَامِلُونَ. Və dedilər, qəlblərimiz sənin bizi çağırdığın şey üçün örtülüdür, qulaqlarımızda ağırlıq var və bizimlə sizin aranızda ədavət, inad, həmçinin əqidə və üslub fərqi, pərdəsi mövcuddur. Buna görə də sən öz işini gör, biz də mütləq sənə qarşı fəaliyyətdəyik. قُلْ إِنَّمَا أَنَا بَشَرٌ مِثْلُكُمْ يُوحَى إِلَيَّ أَنَّمَا إِلَٰهُكُمْ إِلَٰهٌ وَاحِدٌ فَاسْتَقِيمُوا إِلَيْهِ وَاسْتَغْفِرُوهُ وَوَيْلٌ لِلْمُشْرِكِينَ. De, mən də sizin kimi yalnız bir bəşərəm, nə mələyəm, nə cin. Lakin mənə vəhy olunur ki, sizin yeganə məbudunuz bir olan məbuddur. Buna görə də əqidə və əməllərinizdə ona tərəf üst tutun və ondan bağışlanma diləyin. Vay olsun müşriklərə! الذين لا يؤتون الزكاة وهم بالآخرة هم كافرون. O kəslərə ki, zəkat vermirlər, yoxsullara maddi yardım etmirlər və axirət gününə inanmırlar. İnnellezîne âmenû ve amilussâlihâti lehum ecrun gayru memnûn. Əlbəttə, iman gətirib yaxşı işlər görmüş kəslər üçün minnətsiz
və tükənməz bir mükafat vardır. قُلْ أَإِنَّكُمْ لَتَكْفُرُونَ بِالَّذِي خَلَقَ الْأَرْضَ فِي يَوْمَيْنِ وَتَجْعَلُونَ لَهُ أَنْدَادًا ذَلِكَ رَبُّ الْعَالَمِينَ De, siz doğrudan yer kürəsini 2 gündə, 2 gündüzə və ya 2 gecə gündüzə bərabər zamanda, yaxud 2 mərhələdə, məsələn, maye və donmuş mərhələlərində yaradana kafir olur və ona şərik qoşursunuz. Halbuki, aləmdəkilərin Rəbbi odur. وَجَعَلَ فِيهَا رَوَاسِيَ مِنْ فَوْقِهَا وَبَارَكَ فِيهَا وَقَدَّرَ فِيهَا أَقْوَاتَهَا فِي 4 أَيَّامٍ سَوَاءً لِلسَّائِلِينَ O yer üzərində sabit və möhkəm dağlar qoydu və ona xeyir-bərəkət verdi və onun insan, heyvan, bitki və sairədən ibarət varlıqlarının azuqələrini yaradılış təbiyyətləri ilə istəyənlər üçün azuqənin verilməsi baxımından bərabər olan 4 gündə, 4 fəsildə təyin etdi. ثُمَّ اسْتَوَى إِلَى السَّمَاءِ وَهِيَ دُخَانٌ فَقَالَ لَهَا وَلِلْأَرْضِ ائْتِيَا طَوْعًا أَوْ كَرْهًا قَالَتَا أَتَيْنَا طَائِعِينَ Yerin yaradılışından sonra Allahın qəti iradəsi, əsas maddəsi tüstü olan göyə yönəldi. Beləliklə, ona və yerə buyurdu: İstər-istəməz vücuda gəlin. Allah qəti iradə ilə həmin tüstünün göylər olmasını, yerin isə bərəkətli olmasını və həmin qidaları hazırlamasını istədi. O ikisi, özlərinin halları və zatı məğlubiyyətlə dedilər: İstəyərək gəldik. فَقَضَاهُنَّ 7 سَمَاوَاتٍ فِي يَوْمَيْنِ وَأَوْحَى فِي كُلِّ سَمَاءٍ أَمْرَهَا وَزَيَّنَّا السَّمَاءَ الدُّنْيَا بِمَصَابِيحَ وَحِفْظًا ذَلِكَ تَقْدِيرُ الْعَزِيزِ الْعَلِيمِ Beləliklə onları 2 gündə, yaxud 2 mərhələdə 7 göy etdi və hər bir göydə onun işlərini oranın mələklərinə vəhy etdi. Və sizə yaxın olan 1-ci göyü ulduzlardan ibarət çıraqlarla bəzədik və onu cin və şeytanlardan qoruduq. Bunlar qüdrətli və hər bir şeyi bilən Allahın müəyyənləşdirdikləri və təyin etdikləridir. فَإِنْ أَعْرَضُوا فَقُلْ أَنذَرْتُكُمْ صَاعِقَةً مِثْلَ صَاعِقَةِ عَادٍ وَثَمُودَ Beləliklə, əgər üz döndərsələrdi, sizi Ad və Səmudun, bu qövmlərin ildırımı kimi bir ildırımla, göydən gələn qorxunc nərə, od və külək kimi ölümə səbəb olan bəla ilə qorxutdum. إِذْ جَاءَتْهُمُ الرُّسُلُ مِنْ بَيْنِ أَيْدِيهِمْ وَمِنْ خَلْفِهِمْ أَلَّا تَعْبُدُوا إِلَّا اللَّهَ قَالُوا لَوْ شَاءَ رَبُّنَا لَأَنزَلَ مَلَائِكَةً فَإِنَّا بِمَا أُرْسِلْتُمْ بِهِ كَافِرُونَ
özlərindən qabaqki və sonraki peyğəmbərlər onların yanına gələndə, Allahdan başqasına ibadət etməyin dedilər. Ayədən belə məlum olur ki, bütün peyğəmbərlər hamının peyğəmbərləridir və sanki onlara bu sözü peyğəmbərlərin hamısı deyiblər. Onlar dedilər, əgər bizim Rəbbimiz bizim iman gətirməyimizi istəsəydi, mütləq mələklər göndərərdi. Buna görə də biz sizin göndərildiyiniz, gətirdiyiniz şeyi inkar edirik. فَأَمَّا عَادٌ فَاسْتَكْبَرُوا فِي الْأَرْضِ بِغَيْرِ الْحَقِّ وَقَالُوا مَنْ أَشَدُّ مِنَّا قُوَّةً أَوَلَمْ يَرَوْا أَنَّ اللَّهَ الَّذِي خَلَقَهُمْ هُوَ أَشَدُّ مِنْهُمْ قُوَّةً وَكَانُوا بِآيَاتِنَا يَجْحَدُونَ. Hud peyğəmbərin qövmü ada gəldikdə isə, onlar yer üzündə nahaq yerə təkəbbür göstərdilər və dedilər, kim bizdən daha güclüdür? Məyər onlar qəlb gözü ilə özlərini yaradan Allahın onlardan güclü olmasını görmədilər? Əslində onlar batini yəqinlikləri ola-ola bizim nişanələrimizi inkar edirdilər. فَأَرْسَلْنَا عَلَيْهِمْ رِيحًا صَرْصَرًا فِي أَيَّامٍ نَحِسَاتٍ لِنُذِيقَهُمْ عَذَابَ الْخِزْيِ فِي الْحَيَاةِ الدُّنْيَا وَلَعَذَابُ الْآخِرَةِ أَخْزَىٰ وَهُمْ لَا يُنصَرُونَ. Beləliklə onlara dünya həyatında alçaldıcı əzabı daddırmaq üçün nəhs günlərdə çox soyuq və uğultulu bir külək göndərdik. Əlbəttə, axirət əzabı daha alçaldıcıdır və həmin gün onlara əsla kömək edilməyəcəkdir. وَأَمَّا ثَمُودُ فَهَدَيْنَاهُمْ فَاسْتَحَبُّوا الْعَمَى عَلَى الْهُدَى فَأَخَذَتْهُمْ صَاعِقَةُ الْعَذَابِ الْهُونِ بِمَا كَانُوا يَكْسِبُونَ. Salih peyğəmbərin qövmü Səmuda yolu göstərdik. Lakin onlar qəlbi korluğu doğru yoldan üstün tutdular. Beləliklə, qazandıqları günahların cəzası olaraq onları alçaldıcı əzab ildırımı vurdu. وَنَجَّيْنَا الَّذِينَ آمَنُوا وَكَانُوا يَتَّقُونَ. İman gətirib, həmişə pəhrizkarlıqla Allahın əmrlərinə tabe olub, qadağalarından çəkinməklə məşğul olanlara nicat verdik. وَيَوْمَ يُحْشَرُ أَعْدَاءُ اللَّهِ إِلَى النَّارِ فَهُمْ يُوزَعُونَ. Və yada sal o günü ki, Allahın düşmənlərini qəbirlərdən və müxtəlif yerlərdən oda tərəf toplayacaqlar. Beləliklə, onların birincisindən sonuncusuna dəy hamısı bir yerə toplanılacaqlar. Hatta izə mə cəuhə şəhidə aleyhim səm'uhum və əbsaruhum və culuduhum bimə kənu ya'malun. Nəhayət, onların hamısı oda çatanda ətləri, gözləri və bədənlərinin dəriləri onlara qarşı dünyada etdiklərinə, dünyada görüb şahid olduqlarına şəhadət verərlər. وَقَالُوا لِجُلُودِهِمْ لِمَ شَهِدتُّمْ عَلَيْنَا قَالُوا أَنطَقَنَا اللَّهُ الَّذِي أَنطَقَ كُلَّ شَيْءٍ وَهُوَ خَلَقَكُمْ أَوَّلَ مَرَّةٍ وَإِلَيْهِ تُرْجَعُونَ.
Onlar öz bədənlərinin günahda birbaşa iştirak etmiş dərilərinə deyərlər, nə üçün bizim əleyhimizə şəhadət verdiniz? Dəriləri deyərlər, bizi, hər şeyi, bütün danışanları dilə gətirən Allah danışdırdı. Sizin hamınızı ilk dəfə O yaradıb və indi də ona tərəf qaytarılırsınız. وَمَا كُنْتُمْ تَسْتَتِرُونَ أَنْ يَشْهَدَ عَلَيْكُمْ سَمْعُكُمْ وَلَا أَبْصَارُكُمْ وَلَا جُلُودُكُمْ وَلَكِنْ ظَنَنْتُمْ أَنَّ اللَّهَ لَا يَعْلَمُ كَثِيرًا مِّمَّا تَعْمَلُونَ Siz dünyada günah edən zaman qulaq, göz və dərilərinizin sizə qarşı şəhadət vermələrindən qorxub gizlənmir, yalnız insanlardan gizlənirdiniz və Allahın sizin cəmaatdan gizlin etdiklərinizin çoxunu bilməməsini güman edirdiniz. وَذَلِكُمْ ظَنُّكُمُ الَّذِي ظَنَنْتُمْ بِرَبِّكُمْ أَرْدَاكُمْ فَأَصْبَحْتُمْ مِنَ الْخَاسِرِينَ Rəbbiniz barəsində olan bu gümanınız, küfr və itaətsizliyin davam etdirilməsi ilə sizi həlak etdi və beləliklə ziyana uğrayanlardan oldunuz. فَإِنْ يَصْبِرُوا فَالنَّارُ مَثْوًى لَهُمْ وَإِنْ يَسْتَعْتِبُوا فَمَا هُمْ مِنَ الْمُعْتَبِينَ Əgər səbr etsələr, onların yeri oddur. Və əgər bizim razılığımızı istəsələr, onlar zatları küfr və itaətsizlik çirkinliyinə qarışdığı üçün əsla razılığa layiq deyildirlər. Allahın o dünyada onlardan razı qalması mümkün deyil. وَقَيَّضْنَا لَهُمْ قُرَنَاءَ فَزَيَّنُوا لَهُم مَّا بَيْنَ أَيْدِيهِمْ وَمَا خَلْفَهُمْ وَحَقَّ عَلَيْهِمُ الْقَوْلُ فِي أُمَمٍ قَدْ خَلَتْ مِن قَبْلِهِم مِّنَ الْجِنِّ وَالْإِنسِ إِنَّهُمْ كَانُوا خَاسِرِينَ Biz küfr və inatkarlıqlarına görə dünyada onlar üçün şeytan və cinlərdən dost və yoldaşlar təyin etdik. Onlar, həmin şeytan və cinlər, bunlara indiki və gələcək nəfsi istəklərini və keyflərini gözəl göstərdilər və onlardan qabaq keçmiş cin və insan tayfalarının zümrəsində Allahın əzəli sözü və kafirlərə verdiyi cəhənnəm vədi onlar barəsində gerçəkləşdi. Onlar doğrudan da ziyana uğradılar. وَقَالَ الَّذِينَ كَفَرُوا لَا تَسْمَعُوا لِهَذَا الْقُرْآنِ وَالْغَوْا فِيهِ لَعَلَّكُمْ تَغْلِبُونَ Küfr edənlər dedilər, bu Qur'ana qulaq asmayın və oxunan zaman ona bihudə və puç sözlər atın ki, bəlkə qalib gəldiniz. فَلَنُذِيقَنَّ الَّذِينَ كَفَرُوا عَذَابًا شَدِيدًا وَلَنَجْزِيَنَّهُمْ أَسْوَأَ الَّذِي كَانُوا يَعْمَلُونَ Buna görə biz də küfr etmiş kəslərə şiddətli əzab daddıracaq və mütləq onları etdikləri çox pis işlərə görə cəzalandıracaq və ya onların pis işlərinin həqiqi təzahürünü onların axirət cəzaları edəcəyik. ذَلِكَ جَزَاءُ أَعْدَاءِ اللَّهِ النَّارِ لَهُمْ فِيهَا دَارُ الْخُلْدِ
جزاء بما كانوا بآياتنا يجحدون. Allahın düşmənlərinin cəzası həmin o oddur. Onda, onun içində, onlar üçün bizim nişanələrimizi inkar etmələrinin cəzası olaraq əbədi ev vardır. وقال الذين كفروا ربنا أرنا الذين أضلانا من الجن والإنس نجعلهما تحت أقدامنا ليكونا من الأسفلين. Kafirlər həmin gün deyərlər, ey Rəbbimiz, cin və insanlardan bizi azdırmış o iki dəstəni bizə göstər, xar olub alçalmaları üçün onları ayaqlarımızın altına salıb tapdıyaq. İnnellezîne qâlû rabbunallâhu thumme istekâmû tetenezzelu aleyhimul melâiketu ellâ tehâfû ve lâ tehzenû وأبشروا بالجنة التي كنتم توعدون. Şübhəsiz, səmimi qəlbdən bizim Rəbbimiz Allahdır deyən, sonra əməldə möhkəm duran kəslərə, dünyada qeyb köməyi şəklində, yaxud ölüm zamanı, ya da qəbirdən qaldırılan zaman, mələklər nazil olarlar və deyərlər, əsla qorxmayın və qəmgin olmayın, dünyada sizə vəd olunmuş cənnətlə müjdə olsun sizə. Nəhnu əvliyəukum fil həyətid-dünya və fil-əxirəh وَلَكُمْ فِيهَا مَا تَشْتَهِي أَنفُسُكُمْ وَلَكُمْ فِيهَا مَا تَدَّعُونَ. Biz dünya və axirətdə sizin başçı, dost və yoldaşlarınızıq. Orada nəfsiniz maddi nemətlərdən nə çəksə və mənəvi ləzzətlərdən qəlb və dil ilə hər nə istəsəniz hazırdır. Nuzulən min ghafurir rahim. Bağışlayan və mehriban Allah tərəfindən ilk ruzi ziyafətdir. وَمَنْ أَحْسَنُ قَوْلًا مِّمَّنْ دَعَا إِلَى اللَّهِ وَعَمِلَ صَالِحًا وَقَالَ إِنَّنِي مِنَ الْمُسْلِمِينَ. Kim Allaha tərəf dəvət edən, yaxşı işlər görən və səmimi qəlbdən mən təslim olanlardanam deyən kəsdən gözəl danışandır. وَلَا تَسْتَوِي الْحَسَنَةُ وَلَا السَّيِّئَةُ ادْفَعْ بِالَّتِي هِيَ أَحْسَنُ فَإِذَا الَّذِي بَيْنَكَ وَبَيْنَهُ عَدَاوَةٌ كَأَنَّهُ وَلِيٌّ حَمِيمٌ. Yaxşı iş, gözəl əqidə, əməl və söz ilə pis iş əsla bir deyil. Buna görə də sənə yetişən pislikləri ən gözəl üsulla dəf et. Onda səninlə arasında düşmənçilik olan şəxs birdən elə dəyişər ki, sanki yaxın dost və qohumdur. وَمَا يُلَقَّاهَا إِلَّا الَّذِينَ صَبَرُوا وَمَا يُلَقَّاهَا إِلَّا ذُو حَظٍّ عَظِيمٍ. Bu, pisliyə yaxşılıqla cavab vermək xisləti yalnız səbr edənlərə təlqin və əta edilər və ancaq insanlıq kəmalında böyük payı olana verilər. وَإِمَّا يَنزَغَنَّكَ مِنَ الشَّيْطَانِ نَزْغٌ فَاسْتَعِذْ بِاللَّهِ
إنه هو السميع العليم. Əgər şeytan tərəfindən bir vəsvəsə səni vəzifənə əməl etməməyə təhrik etsə, onda Allaha pənah apar. Çünki hər şeyi eşidən və bilən O'dur. وَمِنْ آيَاتِهِ اللَّيْلُ وَالنَّهَارُ وَالشَّمْسُ وَالْقَمَرُ لَا تَسْجُدُوا لِلشَّمْسِ وَلَا لِلْقَمَرِ وَاسْجُدُوا لِلَّهِ الَّذِي خَلَقَهُنَّ إِن كُنتُمْ إِيَّاهُ تَعْبُدُونَ. Gecə, gündüz, günəş və ay onun tövhid, qüdrət və rübubiyyət nişanələrindəndir. Əgər siz yalnız ona ibadət edirsinizsə, günəşə və aya səcdə etməyin. Onları yaradan Allaha səcdə edin. فَإِنِ اسْتَكْبَرُوا فَالَّذِينَ عِندَ رَبِّكَ يُسَبِّحُونَ لَهُ بِاللَّيْلِ وَالنَّهَارِ وَهُمْ لَا يَسْأَمُونَ. Buna görə də, əgər təkəbbür göstərsələr, bilsinlər ki, sənin Rəbbinin hüzurunda olan mələklər və yaxınlar gecə-gündüz onu pak sifətlərlə məth edir və əsla yorulmurlar. وَمِنْ آيَاتِهِ أَنَّكَ تَرَى الْأَرْضَ خَاشِعَةً فَإِذَا أَنزَلْنَا عَلَيْهَا الْمَاءَ اهْتَزَّتْ وَرَبَتْ إِنَّ الَّذِي أَحْيَاهَا لَمُحْيِي الْمَوْتَى إِنَّهُ عَلَى كُلِّ شَيْءٍ قَدِيرٌ. Onun tövhid və qüdrət nişanələrindən biri də budur ki, sən yeri quru və ölmüş görürsən. Onun üzərinə yağış, qar və dolu şəklində su endirdiyimiz zaman o canlanar və həm özü, həm də yetirdiyi bitkilər qalxar. Həqiqətən onu, yeri və qurumuş bitkiləri dirildən, şübhəsiz qiyamətdə ölüləri də dirildəcəkdir. Çünki o, hər şeyə qadirdir. İnnellezîne yulhidûne fî âyâtinâ lâ yakhfawne aleynâ أفمن يلقى في النار خير أم من يأتي آمنا يوم القيامة اعملوا ما شئتم إنه بما تعملون بصير. Həqiqətən bizim ayə və nişanələrimiz barəsində yolunu azanlar, bizim günəş və ay kimi yaradılış nişanələrimizə ibadət edənlər və şəriət ayələrini rədd edən və səhv yozanlar bizə gizlin deyildirlər. Belə isə, oda atılan şəxs yaxşıdır, yoxsa qiyamət günü Allahın hüzuruna xatircəm gələn kəs? İstədiyinizi edin, şübhəsiz, o etdiklərinizi görür. İnnellezîne keferû bizzikri lemmâ câehum ve innehu lekitâbun azîz. Həqiqətən, öyüd verən bu Qur'an onlara gələn zaman, onu inkar edənlər odda olacaqlar. Doğrudan da bu Qur'an möhkəm, qalib və məğlub edilməz bir kitabdır. La ya'tihil batilu min beyni yedeyhi və la min xalfihi tenzilun min hakimin hamid. Ona nə qarşısından, nə də arxasından batil yol tapa bilməz. Onun hökm və təlimlərində, həmçinin keçmiş və gələcək barəsindəki xəbərlərində heç bir yanlışlıq ola bilməz. O,
yaradılış və şəriyyəti möhkəm, özü isə bütün cəhətlərdən təriflənmiş Allah tərəfindən nazil edilmişdir. مَا يُقَالُ لَكَ إِلَّا مَا قَدْ قِيلَ لِلرُّسُلِ مِنْ قَبْلِكَ إِنَّ رَبَّكَ لَذُو مَغْفِرَةٍ وَذُو عِقَابٍ أَلِيمٍ Sənə, səndən əvvəlki peyğəmbərlərə deyilənlərdən sehirbaz, dəli, məqampərəst və bu kimi iftiralardan başqa bir şey deyilmir. Şübhəsiz sənin Rəbbin iman gətirənlər üçün bağışlanma və itaətsizlər üçün ağrılı bir əzab sahibidir. وَلَوْ جَعَلْنَاهُ قُرْآنًا أَعْجَمِيًّا لَقَالُوا لَوْلَا فُصِّلَتْ آيَاتُهُ أَأَعْجَمِيٌّ وَعَرَبِيٌّ قُلْ هُوَ لِلَّذِينَ آمَنُوا هُدًى وَشِفَاءٌ وَالَّذِينَ لَا يُؤْمِنُونَ فِي آذَانِهِمْ وَقْرٌ وَهُوَ عَلَيْهِمْ عَمًى أُولَئِكَ يُنَادَوْنَ مِنْ مَكَانٍ بَعِيدٍ Əgər bunu, bu kitabı ərəbcədən qeyri bir dildə Qur'an etsəydik, mütləq deyərdilər. Onun ayələri nə üçün aydın və aşkar bəyan olunmuyub? Ərəb milləti bu onunla heç uyğunluğu olmayan əcəm sözü? De, bu kitabın nazil olmasında hədəf dil deyil. Bu kitab iman gətirmiş kəslər üçün başdan ayağa hidayət və fərdi və ictimai xəstəliklər üçün şəfadır. İman gətirməyənlərin qulaqlarında bir növ ağırlıq var ki, onu eşitmirlər. Bu kitab onlara qaranlıq və anlaşılmazdır. Sanki onlar uzaq bir yerdən çağırılırlar. وَلَقَدْ آتَيْنَا مُوسَى الْكِتَابَ فَاخْتُلِفَ فِيهِ وَلَوْلَا كَلِمَةٌ سَبَقَتْ مِنْ رَبِّكَ لَقُضِيَ بَيْنَهُمْ وَإِنَّهُمْ لَفِي شَكٍّ مِّنْهُ مُرِيبٍ Həqiqətən biz Musaya səma kitabı verdik. Beləliklə onun qövmünün arasında kitabın qəbul edilməsi barəsində ixtilaf düşdü. Əgər Rəbbin tərəfindən keçmiş hər bir ümmət üçün bir möhlətin olması barəsində əzəli elmdən keçərək lövh-i məhvuzda yazılmış o söz olmasaydı, onların arasında inkar edən kimi mütləq kütləvi əzab hökmü çıxarılardı. Doğrudan da onlar həmin gün Tövrat barəsində şübhə və tərəddüd doğuran şəkk içərisində idilər. Bunlar da bugün Qur'an barəsində şübhə və tərəddüd doğuran şəkk içərisindədirlər. مَنْ عَمِلَ صَالِحًا فَلِنَفْسِهِ وَمَنْ أَسَاءَ فَعَلَيْهَا وَمَا رَبُّكَ بِظَلَّامٍ لِلْعَبِيدِ Kim yaxşı iş görsə, öz xeyrinədir və kim pis iş görsə, öz ziyanınadır. Sənin Rəbbin bəndələrinə əsla zülm edən deyildir. إِلَيْهِ يُرَدُّ عِلْمُ السَّاعَةِ وَمَا تَخْرُجُ مِنْ ثَمَرَاتٍ مِنْ أَكْمَامِهَا وَمَا تَحْمِلُ مِنْ أُنْثَى وَلَا تَضَعُ إِلَّا بِعِلْمِهِ وَيَوْمَ يُنَادِيهِمْ أَيْنَ شُرَكَائِي قَالُوا آذَنَّاكَ مَا مِنَّا مِنْ شَهِيدٍ Qiyamətin baş verəcəyi zamanın elmi yalnız ona qayıdır. O bilmədən meyvələr qabıqlarından çıxmır.
heç bir dişi hamilə qalmır və hamiləlik yükünü yerə qoymur. Allah müşrikləri, hardadır mənim şəriklərim deyə çağıracağı gün, onlar deyəcəklər, biz ölüm və bərzəx aləmini görməklə və həqiqətlərin aydın olmasıyla sənə elan etdik ki, bizdən sənin şərikinin olmasına əsla bir şahid yoxdur. وَضَلَّ عَنْهُمْ مَا كَانُوا يَدْعُونَ مِنْ قَبْلُ وَظَنُّوا مَا لَهُمْ مِنْ مَحِيصٍ. Onların ondan öncə çağırdıqları dünyada Tanrı, Allah dərgahına yaxın və şəfaətçi kimi qəbul etdikləri nəzərlərindən itəcək və onlar özləri üçün heç bir qaçış yolunun olmadığına yəqin edəcəklər. لا يسأم الإنسان من دعاء الخير وإن مسه الشر فيئوس قنوط. İnsan heç vaxt xeyir, mal və dünya rifahı tələb etməkdən yorulmaz və doymaz. Ona şər və zərər yetişdikdə isə məyus olar. وَلَئِنْ أَذَقْنَاهُ رَحْمَةً مِنَّا مِنْ بَعْدِ ضَرَّاءَ مَسَّتْهُ لَيَقُولَنَّ هَذَا لِي وَمَا أَظُنُّ السَّاعَةَ قَائِمَةً وَلَئِنْ رُجِعْتُ إِلَى رَبِّي إِنَّ لِي عِندَهُ لَلْحُسْنَى فَلَنُنَبِّئَنَّ الَّذِينَ كَفَرُوا بِمَا عَمِلُوا وَلَنُذِيقَنَّهُمْ مِنْ عَذَابٍ غَلِيظٍ. Əgər düçar olduğu zərər ziyandan sonra ona öz tərəfimizdən bir rəhmət dadızdırsaq, mütləq deyəcək, bu mənə məxsusdur, mənim öz ləyaqətimə görədir və onun hasil olmasında və istifadəsində heç kəsin əli yoxdur və güman etmirəm qiyamətdə qopa. Əgər birdən Rəbbimə tərəf qaytarılsam, onun yanında mənim üçün mütləq gözəl bir həyat olacaqdır. Buna görə də biz şübhəsiz küfr etmiş kəsləri əməllərindən xəbərdar edəcək və onlara mütləq ağır və ağrılı bir əzab daddıracağıq. وَإِذَا أَنْعَمْنَا عَلَى الْإِنسَانِ أَعْرَضَ وَنَأَى بِجَانِبِهِ وَإِذَا مَسَّهُ الشَّرُّ فَذُو دُعَاءٍ عَرِيضٍ. İnsana bir nemət əta etdiyimiz zaman bizdən üz döndərir və özünü kənara çəkir. Ona bir şər və zərər yetişəndə isə israrlı və geniş dua etməklə məşğul olur. قُلْ أَرَأَيْتُمْ إِنْ كَانَ مِنْ عِنْدِ اللَّهِ ثُمَّ كَفَرْتُمْ بِهِ مَنْ أَضَلُّ مِمَّنْ هُوَ فِي شِقَاقٍ بَعِيدٍ. De, mənə xəbər verin görüm, əgər bu Qur'an Allah tərəfindən olsa, sonra siz ona küfr etsəniz, kim onunla bərk müxalif olandan daha azğındır? سَنُرِيهِمْ آيَاتِنَا فِي الْآفَاقِ وَفِي أَنفُسِهِمْ حَتَّى يَتَبَيَّنَ لَهُمْ أَنَّهُ الْحَقُّ أَوَلَمْ يَكْفِ بِرَبِّكَ أَنَّهُ عَلَى كُلِّ شَيْءٍ شَهِيدٌ. Tezliklə varlıq aləmində, Məkkənin və yeryüzünün digər üfüqlərində və onların öz vücudlarında özümüzün tövhid və qüdrət nişanələrimizi, müsəlmanların
həmin əsrdəki zəfərlərini, İslamın gələcəkdə dünyada yayılmasını və insanların Allahın onların vücudlarında olan hikmətlərini başa düşmələrini, onlara, Məkkə müşriklərinə və tarix boyu olacaq bütün insanlara göstərəcəyik ki, onun, Allahın və Qur'anın haqq olması onlara aydın olsun. Məyər Rəbbinin hər şeyə şahid olması və onun bütün varlıqlara məlum və aşkar olması kifayət deyil? Ələ innəhum fi miryetin min liqai rabbihim Ələ innəhu bikulli şeyin muhit. Bil ki, onlar Rəbləri ilə görüşəcəkləri barəsində şübhə və tərəddüd içərisindədirlər. Ölümdən sonraki həyata inanmırlar. Bil ki, Allah elm, qüdrət və rəhmət baxımından hər şeyi əhatə etmişdir.